Qarabağdakı erməni separatçılar Azərbaycan Qızılay Para Cəmiyyətinin ərzaq yükünün Xankəndiyə çatdırılmasını əngəlləmək üçün Ağdam-Xankəndi yolu üzərində Əsgəran yaxınlığında etiraz aksiyası keçirirlər. Görüntülərdən aydın olur ki, onlar faktiki olaraq yolu bloklayıblar. Güya Xankəndidə humanitar fəlakət yaşandığını dünyaya car çəkən ermənilərin ərzaq yükünün məhz Azərbaycandan gəlməsinə maneçilik törətməsi rasizmdir və bu davranış beynəlxalq ictimaiyyət tərəfindən ciddi qınanmalıdır. Qeyd edək ki, Azərbaycan Qızılay Para Cəmiyyəti tərəfindən Qarabağda yaşayan erməni sakinlərin ehtiyaclarını qarşılamaq üçün avqustun 29-da Bakıdan göndərilən 40 ton un yüklü 2 avtomobil Ağdam Əsgəran Xankəndi yolunda Rusiya sülh məramlarının postunun qarşısında gözləyir. Qızılay Para Cəmiyyəti əməkdaşları və könüllülər ərazidə qurulan çadırlarda gecəliyir. Leyla Səməndər, Heydər Həsənli, Missiya TV.